Əs-salamun aleykum, İblis kim olub? İmam Əli əleyhissalam hədisində belə nəql eləyir. Allah Adəmi yaratmamışdan qabaq 40 il torpaq şəklində formalaşırdı. Yəni, tam insan formasına gəlməmişdi. Və İblis hər dəfə onun yanından keçəndə belə deyirdi. Allah bunu nahaq yerə elə belə yaratmayıb. Əgər Allah mənə əmr etsə ki, buna səcdə eləyim, mən bunu heç vaxt etmərəm. İlahi rəhbər mövzusunda bu barədə dedik ki, Allah Adəmi yaratmamışdan qabaq dünyada cinlər və nasnaslar yaşayırdı və onların arasında çoxlu müharibələr olurdu. İblis də cinlərdən biri idi və onların arasında yaşayırdı. Dünyanın da başçısı İblisin elə özü idi. Allah yeryüzündəki canlılara nə qədər qanunlar göndərsə də, onlar öz bildiklərini edərək öz aralarında müharibələr eləyirdilər. Allah onlara dəfələrlə mələklər göndərsə də, cin və nasnas tayfaları buna tabi olmayaraq göndərilən mələkləri öldürürdülər. Və İblis də göylərin qatına çıxıb mələklərlə bir yerdə ibadət edirdi. Ta o zamana qədər ki, Allah Adəmi yaradır. İblisin əsl adı Haris idi. Sonradan Allah ona İblis demişdi. İblis sözü əbləsə sözündən əmələ gəlir. Mənası qovulmuş deməkdir. Adəmə səcdə etmədiyi üçün Allah onu öz mərhəmətindən qovur. Həmin cin Haris, İblis olmamışdan qabaq mələklərin arasında onlarla bir yerdə minlərlə il ibadətlə məşğul idi. Mələklər elə bilirdilər ki, İblis də bizdəndir, yəni bunlardandır. Sonradan Allah ki, Adəmi yaradır, İblisin qəlbində təkəbbürlük yaranmağa başlayır və təkəbbürlük yaranır. Çünki o illərlə göylərdə ibadət edir və düşünürdü. Düşünürdü ki, Allah onu yenidən dünyaya xəlif, rəhbər olaraq göndərəcək. Ona görə də Adəmin torpaqdan yaranacağını görən İblis çox narahat idi. Allah da Adəmi yaradandan sonra bütün mələklərə Adəmə səcdə etməyi əmr eləyir. Ayə də bu haqda belə deyir. Və o zaman ki, Allah mələklərə Adəmə səcdə və təzim edin buyurduq. İblisdən başqa onların hamısı səcdə etdi. O isə, yəni təkcə İblis buna boyun qaçırtdı və təkəbbürlük göstərdi. O öz küfrünü gizli saxlayan kafirlərdən idi. İblis təkəbbürlük eləyərək Allahın əmrinə qarşı çıxır və Adəmə də səcdə etmir. Başqa bir ayədə isə bu haqda belə deyilir. Allah buyurdu, Ey İblis, sənə mənim öz əlimlə yaratdığıma səcdə etməyə nə mane oldu? Əlimlə, yəni məcazi mənada əlimlə, yəni ki, gücümlə, qüvvətimlə yaratdığıma səcdə etməyə nə mane oldu? Təkəbbür göstərdin, yoxsa üstün kəslərdənsən? Allah İblisə sual verir, sən niyə səcdə etmədin? Təkəbbürlük etdin, yoxsa üstün kəslərdənsən? Yəni ki, Allah burada bir növ üstünləri misal çəkir. Bir növ üstünlər var ki, Adəmə səcdə etmirlər və etməzlər. Allah deyir, sən onlardansan, yoxsa təkəbbürlük etdin. O ən üstün kəslər kimlərdir ki, yalnız onlar Adəmə səcdə etməzlər və etmirlər. Və İblis o üstün kəsləri tanıyır və təkəbbürlük edərək onların məqamına çatmaq istəyir. Və beləcə
Allahın rəhmətindən qovularaq iblis olur, yəni qovulmuş. Və o üstün kəslər kimlərdir? İnşallah növbəti hissədə danışacaq. Və salamun aleykum və rəhmətullahi və bərəkətuh.